milli keks. Söyüşün biri bir qəpik. Mən ümumiyyətlə şunu çəkməyəcəm daha. Cəmaat nə diyərindən çıxır ekinə çatırdan. Vallahi üç badan bir qoz komediyalarımız bundan daha təsirlidir deyənlər var. Baku TV yanında olub, olub. İndi sifətvə deyirəm. Şimdi də nədir böyük? Sən mikrofonu deyirsən düzdür, burad. Səs yazılmıyor. Sən mən ümumiyyətlə pərdə arxasından niyə çağırmam sanki? Quran yadından çıxdı. 100 il deyə film çəkirsən. Ailə institutu ölə-ölə gedir. Kino ilə söhbət bağlandı. Ağ ışıq ümumiyyətlə bizə nə üçün yaradı bu? Ən zəhləm gedən şeydir. Bizə nə üçün yaradı bu ağ ışıq? Quranaq bu evdə söz söhbətlər yaransın. Onun üçündür. Bütün evdə söz söhbətlər ona görədir. Evdə sarı ışıq istifadə edin. Müsahibələrimin birində göz kontaktına girməyəsən deyə hər zaman eynəkdə olduğunu demişsən. İndi belə çıxır ki, bizim aramızda da bir pərdə var. Yox, pərdə yoxdur. Həm göz kontaktıdır, həm də ki, mən bu ışıqlardan özümü müdafiə edirəm. Göz kontaktı niyə yorur səni? Sən yormur? Yox. Necə yormur? Yormur. Axşam gəlsən limon kimi. Sıxılmış limon kimi. Keçək mətləbə. Keçək. Əqrəb mövzusuna baxanlar da bu millətin nümayəndələridir. Pərdə arxasına baxanlar da bu millətin nümayəndələridir. Biri bəhbəhlə yazanlar, amma pərdə arxasına baxanlar 750-800 nəfər. Yox, biraz artıb. Yəni, gülməli rəqəmlərdir, özüm bilirsən. Bunlar belə çıxır ki, bunlar səni TV-də sevirlər, amma kinoteatrda 9 manat vermək... Burada söhbət puldan getmir. Söhbət ondan gedir ki, özlərinə əziyyət vermək istəmirlər. Amma, məsələn, biz bir də oturub yalvarırıq ki, YouTube pullu olsun. Mən məsələn çox istəyərim ki, YouTube pullu olsun. Hamısını bağlayardım. Yəni, heç birisini havayı göstərməzdim orada. Düşünürsün, onda insanlar kinoteatra gələcək? Yox, nə edirəm daha kinoteatra getməyi? Mən ümumiyyətlə kino çəkməyəcəm daha. Yəni, öz hesabıma və yaxud öz dostlarımın hesabına əvvəlki pərdələri necə tapırdım? Gelib ondan bundan xahiş minnətlə. Gəlin, film çəkək, yaxşı olacaq, əl olacaq bu. Boş ümidləri verməklə özümə ad qazanırdım. Film çəkirdim. Filmi də özüm üçün çəkmirdim, filmi tamaşaçı üçün çəkirdim ki, tamaşaçı gəlsin, baxsın, hansısa bir fərqli kontent görsün, fərqli mövzu görsün. Mən bundan sonra eləməyəcəm. Yəni bundan sonra onu 100% eləməyəcəm. Mən heç kimdən bundan sonra pul gedib xahiş eləmək, istəmək ki, qurbanım köməkli kinomuz inkişaf eləsin, eləməyəcəm. Kino ilə söhbət bağlandı. Yox, əgər sifariş olsa, hər kimsə gəlsə ki, mən sifariş verib sənə film çəkdirmək istəyirəm. Mənə fərqi yoxdur, batacaq problem yoxdur. Bu sənə bağlı bir şey deyil, batacaq, batmayacaq. Mənə aid olmasa, maddi tərəfi, razıyam, problem yoxdur, gəlim nə qədər siz çəkim. Amma belə, yox, mən daha ki onu çəkmək istəmirəm. Niyə sənin çəkdiyin seriallar cəmiyyətə lazımdır, filmlərin yox? Deyirəm də, havayı da ona görə də seriallar axı efirdə gedir. Ancaq buna bağlıysan da, sən bunun incəsənə tərəfini düşünmürsən. Yox, hansı pislik, filmlərin tərifli, filmlər əvvəl seriallardan çox tərifli idilər. Serial çıxdı, indi seriallara tərifli idilər, filmi də tərifli idilər, ikisini bir-birinə qatılar. Yəni, keyfiyyət baxımından aşağı düşmədik axı biz. Bugün sinemalardan birində bir filmə baxdım. Başlayandan bitənə də özümü söylədim ki, sənə bu lazım idi. Filmin adı Pərdə Arxasıdır, göy trillerdir, dram trilleri özdə. Mən hələ bu dərəcədə məntiqsiz, bu qədər mənasız bir film görməmişdim. Rejissor, aktor oyunu, sujet xətti Hollywood qələt eləyir bu şedevrin qarşısında, şedevr dırnaq arasıdır. Düz deyil, hə? Milli keks. Söyüşün biri bir qəpik. Üstəlik bütün film boyu özümü dumanlı albiyonda hissələdim. Gözüm qanadı, beynimin içi ağırdı. Dumanlı albiyon bizə niyə görə? Estetik olaraq sənin filmin, yəni mən sevdiyim janrdır, soyuq rənglər, yəni mən çox sevdiyim janrdır. İndi yəni sevməyənlər də var da. Yazıb ən pisi bilirsiniz nədir? Eynəkli, inteligent gözümün qarşısında xüsusi amansızlıqla 4 adamı öldürdü, biri maşından vurdu, digərini yumruqlayıb öldürdü, mamaçanı diri-diri yandırdı, pəzəmək boyda keçənin təpəsini daş dəzdi, üstəlik dostu da bunun zibilinə düşüb öldü, onu da bastırdı. Mənim heç eynimə də olmadı. Vallahi üç badan bir qoz komediyalarımız bundan daha təsirlidir deyənlər var əmin. Bilsin də, adı da insan da fikri odur da. Qıdlağa kimi qoy ağa, gedib sən Spielberg yazırsan ki, bu nədir giz-giz fantastika çəkmişsən. Parmaq eləmək, bana dilə parmaq eləmək. Özümüz kirər də, nə var ya burdan burad da yazacam, uzağa cavab verəcək, şəhərdə görəcəm, qayıdım. Görəndə də demirlər, yox, görəndə demirlər adamın üstünə Allah. Amma yazmağa problem yoxdur, yazsınlar nə qədər sənə döşəsinlər. Amma Spielberg özümüzü sürüməyə Amma canıdır. Məsələn Spielberg. Bir də yaxşı cəhətimizi demir ya, ancaq pis cəhətləri. Amma Spielberg yaşasaydı Razin'də, məsələn Tarantino'da bu zonada, onlar görəsən burada çəksəydilər film, onların filminə kimsə gedərdi. Yox, dünya onu tanısaydı, hə, problem yox, gedəcəklər onun filminə, tərifləyəcəklər, bax, bizim fəxrimizdirsə. O da inanmıram, bilməyəm, bir sənəcə de, o qədər hər şey tez-tez dəyişir fikirlər də. Öyrəşəcəklər, amma bir kitab görəcəklər də şəhərdə, düz deyəcəklər, kimdir o? Görmüşəm də onu. Hə, onda əl çatmaz. Əl çatmaz olursan, deyir, özünü dartırsan, düşürsən aşağı, deyir, abi, səviyyəsizdir. Bunlarda müsahibələrdə demişdi ki, bundan sonra pulsuz müsahibə vermirəm. Əl çatmaz olmaq istəyirsən. Yox, niyə əl çatmaz? Yox, onun başqa səbəbi var. Hər yerdə soruşurlar. Acıq verirdin, yəni ki... Nə acıq? Hədə, yanımda olmamsız, yanımızda deyirəm. Hə də, ay sağ ol.
Baku TV yanında olup, olup. İctimai TV yanında olup, olup. Redaksiyalar. Kendi yanında niye deyirsən Çinli de öyrəm? Çinli de öyrəyə bu. Çinli de nedir böyle? Onların intervjusu, onlara gave intervju vermek mənə lazım deyil. Bu artık onlara lazımdır. Vaxt vaydı mənə lazım idi söhbəti. Deyil. İndi de özümə de demirəm, özümü de qoyuram qırağa. Mənim kimi Əhməd, Məmməd və digər istedadlı insanlar var. Yox, o insanlar, da, daha yok da Əhməd, Məmməd. Var, var. Əhməd ilə Məmmədə demək istəyirəm ki, o jurnalistlərə, indi gedməməklə demək istəyirəm ki, indi mən keçdik, daha önce, yəni, demirəm, mən belə dəhşət populyarım. Şuralı statü söhbəti deyil, yox, şuralı iş var da, yəni işləyirəm, artıq yəni, portfolio var, mənə o ehtiyac deyil. Yəni, bu harasa intervju verməyəm. Əhmədə, Məmmədə. Əhmədə, Məmmədə ehtiyac deyil, heç olmasa onları tapın, sabahlarım onlar da. Bir yere çatanda, hə, o gəlib sənə deməsin, gör sənin yanıma gəlmə, vaxt vaydı, sən mənə kömək eləmədin. 100% ilə insanlar da olacaq, niyə də olmasın ki? Məncə, ana uşağı doğru atır uşaq evinə, sonra da gəlir ki, 30 ildən sonra mən artıq böyüyüb, boya başı satıb, hansısa bir status əldə edib, gəlir ki, mən sənə anona. Yani, düzdür o. Sən ögey münasibətdən giləylisən. Nədən? Ögey münasibətdən. Ögey münasibətdən yalancılıqdan, nə bilim, bu litsimeriyadan, küzdürlükdən, əlbəttə ondan giləyliyəm. Niyə də yox? Hazıra nazir, hamı hazıra nazir deyə. Bax, haradaydı bu, o uşaqlar ki, mənə kömək edirdi, dostlar tanışlar ki, kömək. Bax, siz haradaydınız? Siz niyə kömək eləmirdiniz? O adam maddi kömək edirdi, səndən neçə saat lazımdır, deyə. Baku TV kimi, ha? Emil Quliyev bir film çəkib, gedin baxın. Biz baxdıq, bəyəndik və yaxud baxdıq, bəyənmədik, fərq eləməz, yazırıq bu haqda, belə bir film var, gedin bax. Bunu da eləmirdiniz də. Amma yenə də bilmirsən ki, uğurun sirri nədədir, 100 il deyə film çəkirsən. Allah uğurun sirrini bilsəydim, burada nə işim vardı mənim? Yox, bu adi, bu əqrəb mövsümü. Hə. Belə baxanda, məsələn, mənə görə əqrəb mövsümü ad olaraq da daha maraqlısı seçmək olardı. 100%. Ad başqa mövzudur, o heç adla bağlı. Razısan? Mən adla bağlı, ümumiyyətlə, çox vaxt seçdiyim adlar xoşuma gəlmir, həm də mənsiz seçilən adlar da xoşuma gəlmir. Mən sən bir söz deyim, pərdə arxası nə deyə? Hələ mən burada tək olmuşam, bombadıydı. Bombaydı, amma kinoteatrlar dedilər ki, pərdə arxası ilə ki, tamaşaçılar bilsin ki, eyni filmdir. Amma biz balaca ölkəyi, bizə o ehtiyac yoxdur eləməyə. Yox, nəyini filmdir, və pərdə birdən ki, üç patlatmış kimin davam eləyir. YouTube-a adını dəyişəcəm, onsuz da mən burada tək olmuşam. Çox böyük əziyyətlə çəkdik onları. Gör neçə bax, əziyyətlə çək, get dağların arasında yaşa, işdə, nə bilim, söz-söhbətlər, soyuq hava və digər çoxlu, yəni film çəkmək adi bir şey, uşaq oyun oyuncaq deyir. Yəni, sonra tamaşaçı gedib baxmayan da, niyə də küsməyəsən, və nə üçün edirəm mən bunu? Düzdür, nə üçün edirəm, sizin üçün edirəm də. Belə baxanda sizin üçün yox, ölkə ki, istəyirəm ki, yenə çəkim. Mənim onsuz da qazanc yerim var, özün də bilirsən, mən neynirəm kinonu? Kinonu nə üçün edirəm? Düzdür, istəyirəm, istəyim var, pis də alınmır, tamaşaçılar yəni bunu deyir, düzdür, baxılır. İstəyirəm ki, yəni, növbəti filmlər çıxsın, növbəti sifarişlər olsun. Polis kapitanlığın senarist, rejissör. Heç bir əlaqəsi yoxdur da bir-biri ilə, okey, senarinin rejissördən var. Mən onun sözümü tapa bilmirdim, bilmirdim heç nə ilə məşğul olum. 100 işlə məşğul olmuşam da. Mən malyar da işləmişəm. Bilirdin? Yoxsa yox? Yox. Ona maşın kraskalıyordum. İşdən gəlirdim. Başa düşdüm ki, bu o deyil də. Orada da bir yaradıcılıq var da. Özümün sexim var. Ehtiyacım yox idi. Orada yaradıcılıq var, yaxşı. Sabunçu bazarında corab oğramaqda nə yaradıcılıq var? Sabunçu razin. Razin olsun. O uşaq idi. 10-11-12 yaşımız vardı. Uşaq idi. Yox, niyə corab niyə olacaq? Bekarçılıqda da nə bilim, mən Nurlan var, dostum deyir, gedək razinə. Mən deyir, satıcıda gizləm, o yana baxanda 2 dənə nas götürür. Nə edirəm mən o naskini? Atam şükür Allah, yani kifayət qədər qazanırdı, nə bilim, ehtiyacımız ümumiyyətlə o kişi baxır indi sənə. Baxsın, nə var ki orada, mən nə deyirəm ki? Orada bir şey yoxdur, hamı eləyib, gör sən eləməmsən. Qonşunun həyatından meyvə oğramamsan, o da bir oğurğun bir növüdür. Balaca xırda şeylədi uşaq oğaya, biz o yəni uşaqlı dövründən danışıram. Əmin, bax, xüsusi rejissorluq təhsilin yoxdur. Haradasa o kompleks hiss olunur ki, sənin rejissor təhsilin yoxdur. Sən yox, da kompleks, qəti. Yox, əvvəl var idi. Cəmaat nə deyər kompleksi? Biz təzə çıxırdı onun içində. Elə o qoyub da bizim zadın içinə zadı. Kim eləyib bunu? Əslində, bax, gəldin çıxdın üstünə o söhüşlərə görə. Mən arvad uşaqla gəlmişəm kinoteatra, cəmaat nə deyərindən çıxır kinoteatrdan. Bilirəm. O da var da, onun zibirlərinə düşmüşüydü elə. Söymədi söhüş, az söhüş çəkin o da. Ehtiyarı xeyri yoxdur. Cəmaat nə deyərlə başladım, başa düşdüm ki, əgər mən cəmaat nə deyər haqqında film çəkirəm, sə, düzdür. Deməli, mən bu problemin həllini axtarıram, düzdür. Həll də kimdən başlamalıdır? Ən birinci özümdən. Ya mən cəmaat nə deyər filmini çəkirəm ki, bunu eləməyim, bunu eləyim, cəmaata nəsə göstərmək istəyirəm, amma özüm elə həmən
adam olarak kalıramsa bu artık 200 liridir. Ve birinci özümdə başladım bunları değişmeye. Cəmaat ne diğeri? Demiyorlar ki 95% yığışdırmışam. Balaca 5% kalıp onu da yığışdıracağım. Çok büyük bir proses, ağırlı bir prosesdir ki sen bu cəmaat ne diğer? Hara gedirsən, nə desən, hər yerdə cəmaat nə deyər var. Hələ o ustalığa çatmamısan ki, iki nəfərin yataq zəhnəsini çəkim. Bunu da işlədim səni, bu sözü işlədim sən. Ha, vaxt demişim, çoxdan olar. Çatmışsan o ustalığa. Ustalıq da... o qorxu idi əslində, o da bir cəmaat nə deyərin bir tərəfi idi. Qorxurdum ki, əşi, atam baxar nə deyər, əmin baxar nə deyər. Yenə gəldi, nə deyərə çıxın. Yenə gəldi, əyibdir də, indi yine de filmimi mesela sün bada verim. Ben bu sahne bana lazımdır da bu filmde. Ben onu eləmirəm axı. Ben indi məcburam onu eləyim ve artık gözümü bağlayıram, yumuram buna ki. Əbi o atam o sahneyi fırladar qabağa. Ümumiyyətlə sənin filmlərində söyüş çoxdur. Ay söyüşün hep söyüşü iş olmur da. Kompromisa gedilgəndə. Yani sən özün bilirsən ki, yəni müəyyən bir tamaşacı kütləsi var ki, o cəmaat nə deyərə görə gəlib ailəsiylə o filmə baxmayacaq. Niyə axı mən onu çıxardım, ona görə filmi məhv edeyim. Düzgün deyir axı. O boyda Əqrəb mövsümündə indi daxiliyən ilk dəfə serial görürdüm ki, heç kimə xətrinə dəyməsin. Daxili konflikti var idi, xarici konflikti var idi. Bu çox önəmlidir də ssenaridə. Hər şeyi qoydular qırağa. Yəni, tamam, film haqqında danışılanlar, seri haqqında hər gün müzakirələr gedirdi. Amma axırda 70% verdilər şeyə. Bu boyda öpüşmə səhnəsinə. Yandırır adamı. Sən mikrofon deyəsən düzdür, bura ses yazılmayacaq. Yazılmayacaq. Yazılır. Bir dənə fırlat onu. Səsim yazılır, sarır. Yazılır. Şıldayır ha, Kamran. 100% bura dəyir belə mikrofonu sən. Ne? Valla dəyir, gözləm onu düzəldi. Düzəldi yine. Bu yerini çəkərsiniz ki, mikrofonu düzəldi. Yani okeydir, bir şey olsa deyərlər de, bakırlar da. Belə yaxşıdır. Mənə elə gəlirdi ki, belə deyir. Sən bu tamaşaçıdan nə göz deyirsən, Emir? Valla, öpüşü. 12 plus eləmək lazım. 12 də çoxdur. 12 plus da öyle idi. Yo, 12 plus olar. Ha, biz niye? Serial olarak 12 plus da öpüş sahnesini koy qırağa. Öpüş nədir? Öpüş məhəbbətin bir... Atribuçkası, göstəricisi. Göstəricisi, düzdür. Məhəbbət yoxdur axı, məhəbbət ölüb. Ümumiyyətlə, qəlblərdə ölüb. Valla. Elə ona görə o adicə öpüşü onlar qaldırıb çox maraqlı, intim səviyyəyə qaldırırlar. Keçin evvel talih de eyni şeydir ki, insanlara sevgi çatmır. Valla məhəbbət. Ay, gel, bir dəqiqə deyəndə ki, kəmara. Adicə bulvarda, keçidlərdə gül satanlar var ha. Harada görmüşsən ailəli uşaqlar, uşağınla, ər-arvad bir uşaq gedilir, onlara yaxınlaşır, yox. O bilir ki, orada məhəbbət ölür, o gedir ancaq subaylara yaxınlaşır. Bir dənə fikir ver. Mən gedirəm yoldaşı, uşaq da yanımıza, bizi görən kim üzüm fırladır. Və o birisi, deyirəm, qardaş, gəl buraya, ver. Alıram, verirəm yoldaşıma gül. Acı yoldaşıma gül almağa gedəndə, saxlayam, deyirəm, gül alım. Ha, ad günüdür, deyirəm, yox, hələ belə. Gün şəhərində gül almağa gedmişdin, Zirəyə kim üçün alırdın? Yoldaşımla. 4 dənə gül aldıq, gəldik. Biz hər dəfə gül alırıq, yəni, gördüm ki, solur, tulladıq, təhsin alıram. Ha, qoy gözü görsün də nə vaxt almalıyam onu mən? Ha, ad günündə o da inan ki xala xətrin qalmasını alırlar ki alada yəni şurada verdim. Onunla iş bitmir. Vallahi iş bitmir. Əla müşahidədir ki bu əntiqə müşahidədir ki doğrudan da evli adamları günlə yaxınlaşmırlar. Mən görəndə başa düşürəm ki doğrudan ailə institutu ölə-ölə gedir. Ha, vallahi ölə-ölə gedir. İnan ki mənim bu filmlərim bata-bata gedir. Mən festivallara göndərməyim də utanıram. Yəni ki festival göndər ümidlə göndərsən, ümidlərin də sonra poç olur. Heç. Tutalım, mən burada tək olmuşam. Belə də hansısa bir fantaziya edirəm, amma Oscar aldı. Misal üçün, Cannes-da ən yüksək bir premiyanı aldım, düzdür. Hər yer, bütün dünya yazdı. Yazdı, dayı hamı yazdı. Nə istəyərlər bizimkilər göstərim, göstərmərəm. İnan göstərmərəm. Orada oldu, bəsdir. Şey aldı, hə, bax budur. Hansı filmi göstərmirəm. Niyə ki, vaxtı var, bax, gedirdi kinoteatrda. Sonra da şikayət edirlər ki, arsız ki, niyə gedmirsən? Film var, var da gedin baxın da. Gələk cəmaat da, gələk kimsə təsdiqləsin. Gələk kimsə statuslu bir insan təsdiqləsin. Kimsə avtoritetli biri deməlidir ki, bu filmə gedin, baxın, bu film yaxşı filmdir. Ondan sonra getdi. Nə qədər adam çağırmışdın premyeri? Çağırmaq istəmirdim, bilirsən sən. 500 yer var idi, satdığa qoyduq hamısını. Sonra indi heyəti çıxıram, tanımışlardan dedim dəvət elimdə bir 100-120 nəfər adam dəvət. Bunların köməyinə ehtiyacım var idi ki, bunlar bəli, ən azından bəli, öz səhifələrində. 300-ünü satdıq. O 300 nəfər gələn adi tamaşaçılar, sadiq tamaşaçılar. Bunlar demək olar ki, əksəriyyəti paylaşdı. Mənə hamısı paylaşdı. Mən belə. Bəs bu gələn 200 nəfər? Gələn 200 nəfərdən 10-15 nəfər paylaşsa, o da stories. Allahımıza şükür eləyir. Bəli. O da stories. Heç demirlər harda idi ya. Elə belə stories. Ümumiyyətlə bizdə bu problem var da. Onu görə dəvət eləmək istəmirəm. Biz insanları post və storylərə bölürük. Sən mənə ümumiyyətlə pərdə arxasından niyə çağırmamsan ki? Mən məsələn, storiesə yox, sənə posta paylaşardım.
her şeye, təqdimata. Evet. Quran kağıdından çıxdı. Bir sənə qadam çağırmamışam. Yəni istədiyim adamlar, bilirəm ki, o adamlar çağırır. Sən məni bu vaxta kimi bir dənə təqdimata çağırmamışsan. Doğrudan. Nə pərdə 1, nə pərdə 2, nə pərdə 3, heç yerə çağırmamışsan. İnan ki, indi fətvə deyirəm. Heç nə etdirməmsən. Amma hamısına da baxmışam. Doğrudan, çox sağ ol, var ol. Sən məni çağırmışsan, mən sənə gəlmişəm. Amma həm baş itir, yaddan çıxış. Sonra başa düşürəm ki, mən həmişə özümə bir 20 bilet zapas saxlayıram dəvətnamə ki, birdən kimsə yazar və yerə, ay da doğrudan nə gələ. Hə, gələ, özü deyəcəydim ona ki, mənim yadımdan çıxıb. Yo, o qədər rahat normal. Ki, bilirəm ki, yəni o barədə, yəni bilirsən də orada nələr baş verir ki, yəni orada Kamran dedi, orada heç kim yada düşmür. Eyni də şey, eyni də şeydə. Film çəkməyə başlayanda aktyor axtarışında. Düzdür, biz də səndən yenə əməlli başda qırışarıq orada. Amma ki, yenə bilirsən niyə görə qırışacağıq? Ki, o yaratdığımız xarakter, sənin düşündüyün xarakter, mənim yaratdığım xarakter konkret istədiyimiz kimi çatdıra bilək. Yalnız belə. Yaxşı, bu maddi tərəfini. Maddi tərəfini. Mən maddi tərəfini çox istəyirəm. Sən bahalı aktyorsan, sən sənə dəvət eləmək, filmin büdcəsinin yarısını qoydun, getdin. Mən belə şey istəyirəm. 15 il yeyəm tanıyırsan. Türkiyədə çəkilirsən, Rusiyada çəkilirsən, xaricə çəkilirsən. Ondan sənə sən biz necə çağıraq? Onların verdiyi pulun yanında biz sənə necə gəldik Kamran? Kim atmış? Mən Elvin Adıgözəlin filmlərində ümumiyyətlə bir qəpiyi də pul almamışam. Bilirəm, söz yox. Elvin Adıgözəl, sən sənətə görə getmişsən. Söz yox. Bu sənət deyil axı. Yaxşı, nə verərsən? Bu komersiyadır.